Maşallah olsun, səmadan yerə doğru ilahi nur, rəhmət yağmaqdadır. Rəhman Allah, rəhim Allah, dindən düşməsin bismillah. Uca Allah, ulu Allah, de bismillah, de bismillah. Qar ilahi rəhmətdir, səmadan yerə endikdə hər kəs sevinir, amma uşaqlar təki sevinən olmaz, çünki onlar üçün yəni bəziləri üçün ilk olur, bəziləri üçün ildə və ya neçə ildən bir olur deyə daha fərqli görünür. Allah, de bismillah, de bismillah. Rəhman Allah, rəhim Allah, dildən düşməsin bismillah. Uca Allah, ulu Allah, de bismillah, de bismillah.